Bayatı Qacar təsnifi, İfa Yaqut Abdullayeva, Müşayiət Xatirə Xalq Çalğı Alətləri Ansambli, 1982-ci il. Azərbaycan radiosunun Qızıl Fondu. Aşıl gərək deyə sözün düz düzə, aşıllar kimi baxa göz gözə, hörüklü saçlar tökülsün dizə, hərdən bir üzlər dəsin üz üzə, hörüklü saçlar tökülsün dizə, hərdən bir üzlər dəsin üz üzə. Eyvana çıxdım, gördüm yar gəlir. Yana